Mingəçevirdə yanğın olub. 81 yaşlı kişi tüstüdən zəhərlənərək ölüb. Hadisə şəhərin Xətay küçəsində 5 mərtəbəli binanın 3-cü mərtəbəsində qeydə alınıb. Həmin mənzildə kirayədə yaşayan Ağdam rayon sakini 1940-cı il təvəllüdlü Tofiq Tərxanov tüstüdən zəhərlənərək ölüb. Həmçinin binanın üst mərtəbələrində yaşayan 14 yaşlı Allahverdi Murtuzov, 18 yaşlı Leyla Murtuzova, 60 yaşlı Vəsilə Məmmədova, 37 yaşlı Könül Məmmədova tüstüdən zəhərlənərək xəstəxanaya çatdırılıblar. Həmçinin binanın bir neçə sakininə də təcili yardım əməkdaşları hadisə yerində yardım edib. Yanğın hadisəsi zamanı ümumi sahəsi 45 kvadrat metr olan iki otaqlı ev əşyaları ilə birgə yanaraq yararsız hala düşüb. Hadisə zamanı tüstüdən hava pisləşən bina sakinləri isə ilkin yardım edildikdən sonra ambulator müalicəyə buraxılıb. Tez durdum, gəlin də durdu, kuxnaya gördük. Dedi, ay mama, bu da şeydi da, tüstüdür. Dedim, bu nə tüstüdür? Öyün qapısını açanda gördüm, öyün qapısı da şeydi, tüstü vurdu bizi. Siz neçənci mərtəbədə olursunuz? 5-də. Ondan sonra çıxdım balkona. Balkona gördüm cəmaatın səsi. Ondan sonra oğlum üçün çığırdım ki, ev yanır. Hamımız durduq da çıxanmadıq. Sonra pajarlılar gəldi. Sağ olsunlar, bizi çıxartdılar. Nə olmuşdu bəs sizə? Tüstüdən? Tüstüdən boğulmuşduq. Dedim, şəhər qalxdıq ki, ev yanır. Böyle pajar atarmış geldiler, pajarlılar söndürmeye. İki içerideydi. Onu çıkarttı, aşağı doğru kişi diyor. Aşağı doğru kişi. Sağ ol. Kürtler aşağıda çoğu nefes verdiler. Hadisənin hansı səbəbdən baş verdiyi aparılacaq araşdırmalardan sonra məlum olacaq. Ayşə Məmmədli, Rahim İbrahimoğlu, Dünya TV.